Salam uşaqlar. Bugünkü dərsimiz 6-cı sinif kitabı səhifə 9-da olan to be felinin keçmiş sadə zaman formalarıdır. To be felinin keçmiş sadə zamanda 2 forması vardır. Was oxunuşu was oxunur və were. Bunların tərcüməsi idi, imiş kimi tərcümə olunur. Bunlar şəxslərə görə belə bölünür. Qeyd edin. I He, she və it bu şəxslərlə was işlənir. We, you, they bu şəxslərlə isə were işlənir. Məsələn, nümunə yazaq. Biz demək istəsək ki, O müəllim idi. He was a teacher yazırıq. O müəllim idi. Ona görə ki he ilə was işlənir. Baxın, he və was. Amma demək istəsək ki, sən müəllim idin. You were a teacher. Baxın, çünki you ilə nə işlənir? was then it. Aydındım mı? İndi isə sual formasını sizə izah edim. Sual formasını düzəldəndə zaman was were mübtədanın əvvəlinə keçir. Məsələn, bayaq yazdığımız cümləyə sual veririk. Was he a teacher? O müəllim idi? Sonuna da təbii ki, sual işarəsi qoyuruq. Gördüyünüz kimi was bayaq He-dən sonra yazılmışdır çünki təsdiq cümləsi idi. Sualı düzəldərkən isə was burada yerləşdiyi yerdən əvvələ keçir. Mübtəda he idi, mübtədanın əvvərinə artırılır. Digər nümunəmizdə yazaq, were ilə bağlı. Were you a teacher? Sən müəllim idin. Baqaqda you were yazmışdıq, indi were you yazdık. Birdə qeyd edirəm, sualın düzəldərkən was və ya were mübtədaanın əvvəlinə kəsir. Mübtədaanı da hardan tapırıq? Cümlədə kim və ya nə sualına cavab verən söz mübtədadır. Bunu rahat tapa bilərsiniz. İndi isə inkarını izah edək. İnkarını düzəltmək üçün isə cümlədə was və ya were hansı varsa ondan sonra not artırılır. Sadəcə not inkar hissəciyi artılır. Məsələn, he was not a teacher. O müəllim değildi. Sadəcə olaraq not artırdıq, inkarə çevrildi. You were not a teacher. Sən müəllim değildin. Not yazdığımızın inkarı olur. Notu buradan əgər götürərsək, yəni təsdiq olacaq. He was a teacher. O müəllim idi. Not artırdıq oldu inkar. Eee, indi isə bir ki qeydlər edəcəyəm. Was notu qısaldılmış formada belə də görə bilərsiniz. Yəni bu sizi çaşdırmasın. Wasn't. Bucür görə bilərsiniz. Were notu da burnt. Baxın, belə görə bilərsiniz. Yəni eyni şeydir, ikisi də inkardır, siz çaşdırmasın. Bir də e, bir qeyd edim ki, əgər isimlərlə işlənəsi olarsa, tək isimlərlə, bunu da qeyd edin özünüzə, tək isimlərlə was, cəm isimlərlə isə vər işlənir. işlənir. Məsələn, demək istəyirəm ki, mənim bacım həkim idi. My sister Baxın, baxırıq ki, sister sözü təkdir. İsimlərin cəmi necə olurdu? Sonuna s şəkilçisi artırılmaqla. Sister təkdə olduğuna görə, yəni s şəkilçisi olmadığından görə demək ki, təkdədir. Təkdə olduğuna görə deməli was işlənir. Çünki tək isimlə vəz qeyd etdik axı biz. My sister was a doctor Amma desək ki, mənim bacılarım həkim idi. My sisters Baxın cəmləndirdim, s artırdım. Cəm isimlərlə də verb işləndiyinə görə verb yazırıq. Doctors Oy. Doctors. Təbii ki, cəmləndirdiyimiz üçün Həkim sözündə də s artırılıb cəm olur, e artiklı düşür çünki e artiklı təkdik bildirən artikldır. Bu qədər. Sualı olan mənə yazsın, izah edəcəyəm.